Göze görünmez qablar. Yazıcı Carol MacLeod. Rəssam David Mason. Hər gün dünyanın dörd bir yanında insanlar gözə görünməz qablar gəzdirirlər. O qabları heç kəs görə bilməsə də onlar mövcuddur. Sənin, ailənin və bütün tanıdıqlarının hərəsinin öz qabı var. Babanla nənənin, dostlarının, qonşularının hər birinin əlində bir qab var. Hamı da gözə görünməz qabları özü ilə daşıyır. Sənin qabının bir vəzifəsi var. Bu vəzifə sənin yaxşı düşüncələrini və xoş duyğularını qoruyub saxlamaqdır. Qabın dolu olanda əhvalın yaxşı olur və sən sevincli olursan. Qabın boş olanda isə narahat olur və özünü yalqız hiss eləyirsən. Bu, başqalarında da belədir. Hamı qabı dolu olanda sevinir, boş olanda isə narahat olur. Qabın dolu olması çox gözəldir. Bu isə bir-birimizin qabını doldurmaqla baş verir. Yəni, qablarımızı doldurmaq üçün bir-birimizə ehtiyacımız var. Kiminsə qabını necə dolduracağını bilirsənmi? Qarşındakı insanla xoş danışıb, sevgi ilə davranıb mehriban olanda, gülümsəyəndə belə onun qabını doldurmuş olursan. Əgər belə eləsən, deməli sən qab dolduran birisən. Qab dolduran, başqalarını yaxşı işləri ilə sevindirən, mehriban bir insandır. Bir insanı sevindirdiyində qab dolduran olursan. Amma insanların qabını da boşalda bilərsən. Kiminsə əhvalını körrasan, kimisə lağa qoysan, kimlənsə pis danışsan, yaxşı davranmasan, kiməsə qarşı özünü görməz deyə vursan, onun qabını boşaldarsan. Belə olduqda isə sən qab boşaldan olarsan. Dalaşmaq, yola getməmək qab boşaldan insanlara xasdır. Pis sözlə ya da kobud davranışla insanları incidə bilərsən. Bu zaman sənin öz qabın da boşalacaq. Qab boşaldan insanların qabı çox vaxt boş olur. Onlar başqasının qabını boşaltmaqla öz qablarını dolduracaqlarını sanırlar, amma buna nail ola bilməzlər. Sən də başqalarının qabını boşaldaraq öz qabını doldura bilməzsən. Öz qabını necə dolduracağını bilirsənmi? Başqalarının qabını doldurduğun zaman sənin də qabın dolar. Başqasının əhvalını düzəldəndə sən də özünü yaxşı hiss eləyərsən. Biz gün boyu dediklərimiz və davranışlarımızla bir-birimizin qabını ya doldurur, ya da boşaldırıq. Birinin qabını doldur və ondan sonra baş verənləri izlə. Məsələn, ananı və atanı sevirsən. Onda anana və atana onları sevdiyini və nəyə görə sevdiyini de. Sənin mehribanlığının onların qabını necə dolduracağını görəcəksən. Onların gülümsəməsi qablarının dolduğunu bildirir. Onlar gülümsədiyi üçün sənin də qabın dolacaq. Uğurlu bir qab dolduran olmağa çalış. Unutma ki, hər kəs özü ilə gözə görünməz bir qab daşıyır. O qabları nə deməklə və nə etməklə doldura biləcəyini düşün. Qab doldurmaq üçün sənə örnək verə bilərəm. Məsələn, sən avtobus sürücüsünə gülümsəyərək salam verə bilərsən. Onun da gözə görünməz bir qabı var. Oxulun yeni şagirdini oyun oynamağa dəvət eləyə bilərsən.
müəlliminə təşəkkür məktubu yaza bilərsən. Babanla vaxt keçirməyi sevdiyini ona deyə bilərsən. Qab doldurmağın çoxlu örnəkləri, yolları var. Qab doldurmaq çox asan və sevincimizə səbəb olan bir işdir. Nə qədər gənc və ya qoca olduğunun fərqi yoxdur. Qab doldurmaq üçün pul da xərcləmirsən. Heç çox vaxtımız da getmir. Kiminsə qabını dolduranda öz qabının da dolacağını unutma. Qab dolduran olduğun zaman evini, oxulunu və ətrafındakı hər yeri daha yaxşı yerə çevirirsən. Bu da hər kəsin özünü yaxşı hiss etməsinə səbəb olur. Niyə bugündən qab dolduran olmağa qərar vermirsən? Günə, bugün kiminsə qabını doldurmaq istəyirəm, deyərək başda. Günün sonunda isə özünə, bugün kiminsə qabını doldurdun mu? Sualını ver. Hə, doldurmuşam. Bir qab dolduranın yaşayışı belədir. Bunları eləyirsənsə, sən də artıq bir qab dolduransan.